Şəhid Ağayev Ruslan Şahyaroğlu'nun şəhadətindən 18 il ötür. 1984-cü il yanvar ayının 4-ü Sumqayıt şəhərində anadan olan igidimiz 9 nömrəli tam orta məktəbin 2001-ci il məzunudur. 2002-ci ilin iyununda Sumqayıt şəhər hərbi komissarlığı tərəfindən hərbi xidmətə çağırılıb. Alaqa saxlayırdım, tez-tez gedirdim onun yanına. Bir dəfə onun yanına gəldim, gördüm ermənilərlə üzbəüzdülər. Deyə ata bilirsən nə var? Gəl mənim yanıma az-az gəl də. Dedim, niyə Ruslan? Deyək da görsən, oradan özbəvizəm. Sabah bu xatırları yaddan çıxarda bilməyəcəksən. Allah bütün şəhidləri rəhmət eləsin. Allah qazlarımıza can sağlığı versin. Bizim şəhidlərimiz o zirvanı qalxdı. O zəfəri əldə elədilər. Bundan sonra əlbəttə ki, mən çox da darıxmaram. Çünki şəhidlərimizin qanını yerdə qalmadı. Şəhid Ruslan Ağayev öz həmyaşıdlarından fərqli olaraq bir il məktəbə tez gedib, amma buna baxmayaraq vətən borcunu ödəmək üçün könüllü olaraq əsgəri xidmətə yollanıb. Onu buna sövq edən əlbəttə ki, vətən olan məhəbbət hissi idi. 11-i qurtarmışdı, gördüm əlində bir şəkil. Ruslan 11-i qurtaranaca hara gedərdi, nə məclisinə, bunun şəkili yox idi, qoymurdu, çəkmirdi. 11 üçün uşaqlar hamı venitikə çıxardı, onun əlində bir şəkil. Demə ona qurun, sən onu neyinirsən, sən niyədir, ana, o vaxtında sənə lazım olar. Səndən istəyəcəklər, genə də mənə çatmadı, de, bunlar şəkil hə, verdi. İndi vaxt çatdı, Ruslan getdi, bu forma gəldi. Gördüm, bunun məclisi üçün gəzirlər, Ruslanın şəkili yoxdur. Həmən şəkil yadıma düşdü, bu 11-ci sinvi şəkil. Götürdüm, verdim yoldaşıma, o şəkil böyütdülər, onun məclisinə vurdular. O, hər zaman ön cəbhədə vuruşmağa can atıb. Hərbi xidmətdən təxris olunmağına təxminən 2 ay qalmış, yəni 2003-cü il avqust ayının 5-də Goranboy rayonu Güllücə kəndi ərazisində xidməti vəzifəsini yerinə yetirərkən qəhrəmancasına həlak olub. Qardaşımın vətənə məhəbbəti, vətənə sevgisi onun məktublarında, necə deyim, özünü daha da gözəl şəkildə göstərir. Qardaşımın, düzdür, mən məktublarını biraz gec oxudum, amma onun vətənə necə məhəbbəti olduğunu, necə vətənə sevdiyini məktublarında açıq-aşkar görünürdü. Mənim qardaşım çox zəhmətkeş qardaş idi, çox, necə deyim, ailəsinə, vətəninə, millətinə bağlı bir qardaş idi. Hətta qardaşım şəhid olandan sonra onun haqqında danışılan bütün sözlər hamısı müsbət tərəfdən qeyd olunur. Ruslanın həm valideynlərinə, həm müəllimlərimizə, hamımıza başınız sağ olsun deyirəm. Vətənimizə deyirəm, başınız sağ olsun. Ruslan kimi şəhidlərimiz heç biri yaddan çıxmayacaq, heç kəs unudulmur, heç nə yaddan çıxmır. Vətən sağ olsun. Biz onlarla fəxr edirik. Hər kəsə bəyandır bu ki, həmişə şəhiddən cənnətin qoxusu gəlir. Bu vətən nə gözəl laylay dedi ki, bu qədər icidin yuxusu gəlir. Geri dönüb baxanda atamı gördüm, arxamca su atan anamı gördüm, yatarkən yuxuda balamı gördüm, görmədi balasın icid şəhidlər. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.